Akır ki. Siz anam şirin sözlü anam. Gel bir kövre keşkin solmaz bahar. Güler üzlü kara gözlü ya kız da oğlan. Siz anam şirin sözlü anam. Oğlan. Oğlan okşadı. Kalbin kövre keşkin solmaz bahar. Ba böyle uca oğlan. Güler üzlü kara gözlü anam. Hara gitsem gözünüme ne bahar. Ana gelbin lay lay yollar gezer, doğma sesin ömrü günü bezer. Lay lay dedin anam, lay lay dedin mene, hayat verdin mene siz Gözünüz aydın. Önce seni tanıyaq. Adın, soyadın, neçə yaşın var, haradan gəlmişsən, müəllimin kimdir? Adım Ülvidir, mənim 12 yaşım var. Vokal müəllimim yoxdur. Özün öyrənmişsən hər şeyi? Bəli, özüm öyrənmişəm. Ya hər özü öyrənən də belə oxumur, ha? Yəni özümü göstərirəm. Hər özü öyrənən belə oxuya bilmir. Bir şey soruşum, Bakıda yaşayırsınız yoxsa? Bəli, bəli, Bakıda yaşayırsınız. Ülvi, xoş gəlmisən. Elə bir Sarı Simət oxundun ki, ana haqqında mahnı oxudun. Çox duyğulandım. Çox sağ olun. Çox kövrəldim. Bu Çingiz də sözünü desin. Bir şeyə toxunacağım. Bir orada maraqlıdır sadəcə olaraq növbəti mahnılarda sənin geyiminlə bağlı. Yəni gözlə. Mən təsəvvümə gətirirəm ki, bu uşaq növbəti və Bambaleyla oxuyacaq. Ona görə onun kəpənəyini çıxarır. Bambaleya qurtardı da. İstəyirsiniz, bax o Çingiz Mustafayev kimi bir imicdə, bir görkəmdə, bir geyimdə görünsün. Heç təsəvvür eləyirsiniz Ülvünü? Yox, vallahi bilmirəm. Sən mahnı oxunda nə hisslər keçirdin? Mən mahnı oxuyanda həmişə anamı fikirləşirəm bu mahnını oxuyanda. İki ustad sənin üçün dönüb. Ya mən düşünmədən seçdim, siz necə? Avtomatik oldu. Yəni bir bax fikirləşirsən ki, mən bunu görən götür. O qədər yəni dəydisə bitdi də, iş olay bitdi yəni o qədər. İndi sən seç. Hər birinizi çox sevirəm, çox istəyirəm. Can, çox sağ ol. Çox sağ ol, əzizim. Ancaq mən burada Zülfiyə xanım Babayevanı seçmək istəyirəm. Mən... O bütün hamını ağladıb, ümumiyyətlə, yəni evdə həmişə yığıncaqlar olanda onu oxuyub, yəni ağlamayan insan olmalıdır. Həmişə oxuyurum mən. Həmişə oxuyurum mən. Gəl, gəl, gəl. Gəl. Təbrik edirəm səni, uğurlar arzu edirəm sənə. Gəlin təbəbən çıxsınız, yaxşı? Təbrik edirəm, gözün aydın. Çingizin səhvini istəyirəm, tamaşaçıları nümayiş etdirim. Yəni, burada artıq hər şey aydın Çingizin kimi rəng seçimləri var. Sən isə əzəldən bu planlaşdırılmış bir şeydi, təxribat idi mənə qarşı. Təsadüf olsa da... Sənə uğurlar əzizim, sənə uğurlar, alqışlarla. Çox sağ ol, Ülvi, çox sağ ol, ağzına sağlıq. Az qala ağlatmışdım mən, ay Ülvi. Ülvi! Az qala. Ülvi! Bir an oldu məndə, belə... Yığıldı göz yaşlarım, saxladım onu. Yəni, bir az gözümü belə qırpsaydım, töküləcək damcılar. Ərkək adam ağlamaz. Yaradıcı insan, ümumiyyətlə. Yaradıcı insan ağlamalıdır. Təklif edirəm ki, gəlin elə... Ülvi. Deyir, ən yaxşı ağlayan sonda ağlayır. Əziz anam, şirin sözlü anam,
Sən oxuyana qədər burada göz yaşları qalmadı, ay Ülvi. Əgər məqsədin buydusa, hesab elə ki, sən məqsədinə çatmısan. Mənim arzum idi ki, mən Zülfə Hababayeva mənə tərəf çevrilsin, məni seçsin və mən onu seçim.